Aparıcı Salih Bağırov ailəsi ilə fotolarını paylaşıb. Şəkillərdə Salihin həyat yoldaşı qızı və oğlu yer alıblar. Aparıcı övladı Nərgizin 6 yaşı tamam olduğunu vurğulayıb. Şahzadələr nağıllarda olur. Bu qız isə ən gözəl və ən maraqlı nağılın özü. Evimizin də Nərgiz gülüdür. Biz şükür edirik sənin hər anına, varlığına, özəlliyinə, şıltaqlığına, bəzən küsüb tez barışmağına, ədalı danışığına, maraqlı suallarına, bir də sevmək gücünə. Ən əsası da budur. Həyatın boyu dolu-dolu sevgi içində yaşayasan balam. Bir də sağlam və şanslı görək səni. Şans hər qapıyı açardı. Qoy bu açar həmişə səndə olsun. Nərgiz gülümüz, 6 yaşın mübarək.